Qaraqov Universitetinin tərkibində bir peşə təhsili müəssisəsinin yaradılması nəzərdə tutulur. Bu barədə Elm və Təhsil Naziri Əmin Əmrulayev bildirib. Nazirin sözlərinə görə, bununla bağlı planlar var və müvafiq qurumlarla razlaşmalar aparılır. Nazir bildirib ki, plan təsdiq olunmalıdır və bundan sonra yola çıxılacaq. Stat ümumilikdə azad olunan ərazilərdə peşə təhsilinin əhatə dairəsinin genişləndirilməsi planlaşdırılır. Statın sonu. Qeyd oladakı, Azərbaycan Respublikası prezidenti İlham Əliyev Qarabağ Universitetinin yaradılması haqqında sərəncam imzalayıb. Sərəncama görə, regionun sosial-iqtisadi ehtiyaclarına uyğun yüksək ixtisaslı kadr tələbatının ödənilməsi və tarixə mövcud olan təhsil ənənələrinin yaradılması məqsədi ilə Xankəndi şəhərində yerləşən ali təhsil müəssisəsinin əsasında Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyi ilə tabeliyində Qarabağ Universiteti publik hüquqi şəxs yaradılır.